Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiya'i vel mürselin. Nebina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Elhamdülillahi lezî hedâna lihâzâ ve mâ kunnâ linehtediye levlâ en hedâna Allah. Tevhid meseleleri dersimiz Allah'ın muvaffakiyeti ile devam eder. Bugünkü dersimiz Allah Teala'nın izniyle fisk hakkında olacak. Fisk onun lügati mənası, onun şer'i mənası və onun növləri haqqında olacaq. Fisk və yaxud da fasiqlik və yaxud da asilik və yaxud da günahkarlıq bunların hamısı eyni mənadadır. Fisk kəlməsinin, fasiqlik kəlməsinin lügati mənası çıxmaq deməkdir. Çıxmaq, tərk eləmək. Onun şəri mənası isə Allaha itaətdən çıxmaq deməkdir. Fasiqliyin, fisq kəlməsinin lügəti mənası çıxmaq deməkdir. Şəri mənası isə Allaha itaətdən çıxmaq deməkdir. Allaha itaəti tərk eləmək deməkdir. Allaha itaətdən boyun qaçırmaq deməkdir. Allaha itaətdən üz çevirmək deməkdir. Bunların hamısı eyni mənalı və yaxud yaxın mənalı kəlmələrdir. Allaha itaətdən çıxmaq dedikdə hər iki növü nəzərdə tutulur. Hər iki növü nəzərdə tutulur, qardaşlar. Tamamilə itaətdən çıxmaq, Allaha itaətdən tamamilə çıxmaq və cüz'i itaətdən çıxmaq. Yəni, biri var ki, Allahın bütün əmrlərini tərk eləyir və qadağanların hamısını eləyir. Buna Allaha itaətdən külli şəkildə tamami şəkildə, bütövli şəkildə çıxmaq deyilir. Biri də var ki, Allahın bəzi əmrlərindən çıxır. Bəzi məsələlərdə itaat eləmir. Buna isə cüz'i və növ'i və yaxud bir hissə çıxış deyilir, qardaşlar. Kafirə də İslam dinində fasiq deyilir. Baxmayaraq ki, kafirin çıxışı cüz'i çıxışdır, yoxsa tamamilə çıxışdı. Hansındandır? Tamamilə çıxışdı kafirin çıxışı. Baxmayaraq ona da İslam dinində fasiq deyilir. Əgər kim cüz'i çıxarsa Allahın itaətindən, bəzilərini tərk eləyərsə Allahın itaətindən, o insan müsəlman olaraq qalır, baxmayaraq ki günah sahib olur, asi sayılır. Və bu hər hansı bir böyük günah edənə şamildir. Fasiqlik elm əhli deyir ki, qardaşlar, iki qismə bölünür. İslamdan çıxardan fasiqlik və o da küfürdür. Və kafirə də şəriətə fasiq deyilir. Allah-u Teala iblis haqqında Quran-ı Kərimdə buyurur. Kəhf surəsinin 50-ci ayəsi. فَفَسَقَ عَنْ اَمْرِ رَبِّهِ İblis Allahın əmrinə asi çıxdı. İblis Allahın əmrinə asi çıxdı. Və buradakı fisq, buradakı çıxış küfür nəzərdə tutulurdu. Allahın əmrinə qarşı çıxmağı ilə iblis nə oldu? İblis kafir oldu. Deməli, iblisin burada keçən fisq kəlməsi ki, asi oldu, mənası nədir? Kafir oldu. Deməli, İslam dinində kafirə, bəzən kafirə nə deyilir? Fasiq deyilir. Və həmçinin Allah-u Teala Quran-ı Kerimdə buyurur, وَأَمَّا الَّذ۪ينَ فَسَقُوا فَمَأْوَاهُمُ النَّارِ O kəslər ki, fasiqliyə etdilər, asiliyə etdilər, Allaha itaətdən üz çevirdilər, onlar bununla cəhənnəm əhli oldular. فَمَأْوَاهُمُ النَّارِ Onların yeri cəhənnəm oldu. Və burada nəzərdə tutulan kimlərdir, qardaşlar? Kafirlərdir. Və bu, külli və tamamilə itaətdən çıxış deyilir. Və həmçinin Allah-u Teala Quran-ı Kerimdə Səcdə Suresinin 20-ci ayəsində buyurur, Kulləmə aradu ən yaxrucu minhə u'idu fihə Hər cəhənnəmdən onlar çıxmaq istədikdə onlar çıxa bilməyəcəklər. Onlar təkrar cəhənnəmə qaytarılacaqlar. Və qilə ləhum və onlara deyiləcək
Fəzuqu azabannar. Allahın əzabının, odun əzabını çəkin. Odun acısını dadın. Əllazi kuntum bihi tukezzibun. Hansı ki siz onun varlığını inkar edirdiniz. Siz onun varlığını inkar etdiyinizə görə Allahın varlığını, cənnətin varlığını, cəhənnəmin varlığını, Allah'a itaatdən boyun qaçırdığınıza görə, bunların hamısını yalana saydığınıza görə Allahın əzabının, odunun əzabını çəkin və onu dadın. Və onlar hər cəhənnəmdən çıxmaq istədikdə, yanıb, alışıb, əzab gördükdə, cəhənnəmdən qaçmaq istədikdə, onlar tutulub təkrar cəhənnəmə atılacaqlar. Və burada bu yalan və yaxud da bunların bu fasiqliyi, hansı fasiqlikdəndir? Böyük fasiqlikdəndir. Yəni, İslamdan tamamilə çıxmaq fasiqliyindəndir. Həmçinin müsəlmanlardan kim böyük günah edərsə, ona da fasiq deyilir, qardaşlar. Və bu fisqi onu İslamdan çıxartmır. Amma Allahın əzabına düçar olmağa səbəb ola bilər. Allah təala buyurur, وَالَّذ۪ينَ يَرْمُونَ الْمُحْصَنَاتِ ثُمَّ لَمْ يَأْتُوا بِعَرْبَعَةِ شُهَدَى فَجْلِدُوهُمْ ثَمَانِينَ جَلْدًا وَلَا تَقْبَلُوا لَهُمْ أَبَدًا وَلَا تَقْبَلُوا لَهُمْ أَبَدًا وَأُولَٰئِكَ هُمُ الْفَاسِقُونَ O kəslər ki, zinadan uzaq olan qadınları zina ilə ittiham edirlər, o kəslər ki, iffətli qadınları, namuslu qadınları zina ilə ittiham edirlər, onlar bu ittihamlarına 4 dənə şahid gətirmədikcə, ki bu adam zinakardır, 4 dənə şahid gətirmədikcə, onların bu dediklərini qəbul eləməyin və onları 80 dənə şallaqlayın və onların ədalətli olduğu qəbul olunmur. Yəni, onların sözünü qəbul etməyin. Heç zaman ta şahidlər gətirmədikcə və onlar şahidsiz yerə, iffətli qadınlara iftira edənlər fasiqlərin ta özləridir. Deməli, iffətli bir qadına zina iftirası atmaq böyük günahdır, yoxsa kiçik günahdır? Böyük günahdır. Allah Teala onları nazlandırır. Burada böyük günah etdiklərinə görə onlar fasiqlərin ta özləridir. Baxmayaraq ki, onu göstərir ki, qardaşlar, müsəlmandan baş verən böyük günah növlərinin hamısı fasiqliyə dəlalət eləyir. Və böyük günahlar çoxdur. Oğurluq etmək, yalan danışmaq, zina etmək, iftira atmaq, qeybət etmək, nəmmamlıq etmək, böhtan etmək, siqaret çəkmək, ondan sonra üzünü qırxmaq və s. kimi şeylər hansı ki, böyük günahlardandır, sahibləri isə fasiqlər sayılır. Ona görə mömin, müsəlman bir adam çalışmalıdır ki, Allahın hüzuruna fasiq olaraq getməsin. Yəni, o adam qiyamət günü ey fasiq deyərək adlandırılmasın. Çünki ahirət günü möminlər olacaq, fasiqlər olacaq, kafirlər olacaq, münafiqlər olacaq. Və 4 qismin bir cəzi möminlər nicat tapacaqlar. Fasiqlər isə Allah istəsə nicat tapacaqlar, Allah istəməsə cəhənnəmə girib o fisqlərinin etdikləri fisqa görə cəhənnəm odunda təmizlənəcəklər və sonra cənnətə girəcəklər. Amma münafiqlər və kafirlər qəti şəkildə cənnətə girməyəcəklər və cənnətin iyini belə duymayacaqlar, hiss etməyəcəklər. Allah təala buyurur, qardaşlar, həmçinin bəzi günahların fasiqlik olmağına işarət olaraq Əl-Baqara surasının 196-cı ayəsində Fəmən farada fihinnəl həccə Kim? Kimə həcc vacib olarsa və yaxud kim həcc etməyə başlayarsa, kim həccə gedərsə, fələ rafəsə, vələ fusuqa, vələ cidələ fil həcc.
ağzından beytəmiz sözlər çıxartmasın. Yalan danışmasın, qeybət etməsin, söyünç söyməsin və s. kimi. Dilindən beytəmiz Allahın qəzəbinə gələn sözlər çıxartmasın. Və lə fusuq və fasiqlik etməsin, asilik, günahlar etməsin. Əməlləri ilə, dili ilə fərqi yoxdur. Fasiqlikdən uzaq olsun. Kafir həccə gedir, getmir. Söhbət kimdən gedir, qardaşlar? Müsəlmandan. Deməli, müsəlman, əgər yalançı əməllər, pis əməllər tərk etməsə nə sayılır? Fasiq sayılır. Və lə cidəl. Hacda cidal etmək də olmaz. Mübahisə etmək də olmaz. Kimdənsə spor etmək də olmaz. Yəni, sporlaşmaq. Sən ona deyirsən, o sağa deyir. Həcdə bir insan bunların hamısından uzaq olmalıdır. Və elm əhli, təfsir alimləri, qardaşlar, burada deyir ki, burada fasiq, hansı ki Allah tədir ki, vələ fusuq və fasiqli etməyin, nəzərdə tutulan mənası asiliklərdir. Necə ki, Şeyx Əl-İslam İbn Teymiyyə iman kitabında bunu gətirir. Ona görə, əziz qardaşlar, çalışmalıyıq ən mükəmməl şəkildə yorulmadan, bezmədən, ərinmədən mömin bəndələrindən olmağa Allahın. Bunun üçün çalışmalıyıq. Allahı razı salan nə sözlər varsa, nə əməllər varsa, onu etmək üçün zəhmət çəkməliyik. Allahın qadağanlarından, qadağan etdiklərindən, razı qalmadığı şeylərdən nə varsa, ondan çəkinməmiz lazımdır. Və bizləri fisqa götürən, fasiq adını daşımağımıza səbəb olan nə varsa, tərk eləməmiz lazımdır, tövbə etməmiz lazımdır. Və mömin sifətini daşımağa səbəb olan hansı əməllər varsa, onları etmək üçün çalışmamız lazımdır. Və insanlar nəyi çoxaldarsa, onunla tanınar. Nəyi çoxaldarsa, onunla tanınar. Və insan nəyi çox sevərsə, onu çox yad eləyər, onu çox anar və onu çox zikir eləyər. Ona görə. Mömin olmaq üçün ən çox Allahı sevməliyik, Allaha itaətdən boyun qaçırmamalıyıq, əmirlərini bacardığımız qədər yerinə yetirib, qadağanlarından çəkinməmiz lazımdır. Allah Taala bizləri islah eləsin, fasiqlikdən və fasiq əhlinin şərindən qorusun, bizləri ona layiq bəndə olmamız üçün bizlərə yardım etsin. Allah Taala'dan diləyirəm ki, razı qalan sözləri danışmağımıza, razı qalan, onu razı salan əməlləri etməmizə yardım etsin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Və sallallahu aleyhi və barik ala nəbiyyina Muhammed və alə alihi və ashabihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.